Salam hər vaxtınız, xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə şəxsi tikili, yaşayışlı və magistral yolun tam kənarında yerləşən belə bir gözəl həyət evimizi təqdim edirəm. Evimizin yerləşmə yeri Sabunçu rayonu, Maşdağadan üzü Buzovnaya gedən yolda yerləşir. Əsas yoldan da cəmi 20 metr məsafəsi var. 2 sot torpaq sahəsindədir, yerdən 5 daş kürsüdə tikilib. 5 daş qeyd edirəm, çünki evin həyəti sonradan torpaqla doldurulub. Həyətdə əlavə belə bir kladovkamız var. Evin hər tərəfi yaşayış yeridir. Qazı, suyu, işığı, bütün sayğacları da var. Evin həyətinə maşın da daxil ola bilir. Heç bir zabora bitişiyi yoxdur. Hər tərəfindən məsafəsi saxlanılaraq tikilib. Ev ümumilikdə 3 otaqdan ibarətdir. 100 kvadratdır. Bu da evimizin digər görsənən tərəfidir. İndi isə gedək evin içi ilə də sizi tanış edin. Sənədi bələdiyyə sənədidir. Evin qiyməti 55 min manatla satışa çıxıb. Real alıcılarımıza qiymətli indirim ev sahibi tərəfindən olunacaq inşallah. Bu evimizin mətbəxidir. Mətbəx meybeli var və meybelin həm alt hissəsində əlavə kafe hissə saxlanılıb, meybel arası kafeli də vurulub. Çox özür istəyirəm. Bura evimizin sanitar qovşağı, aksesuarları var. 128 saylı orta məktəb evin yaxınlığında yerləşir. 107, 131 və M8 saylı marşrutlar da 20 metr məsafəlikdən gedir. Birbaşa Koroğlu metrosuna gedən marşrut xətləridir. Evin qiymətini bir daha qeyd edirəm. Cəmi 55 min manat alıcılarımıza indirim də olunacaq. Məlumatı bir daha təkrar edim. Maşdağa Buzovna yolunda, əsas yolun tam kənarında. 2 sotun içində 3 otaq 100 kvadrat. Qoşadaş evdir. Divarlarda kombi xətti var. Qazı, suyu, işığı bütün kommunallarda var. Sənədi bələdiyyə sənədi qiyməti 55 min manat. Evlə bağlı əlavə nə sualınız olarsa buyurun zəng edin. İzlədiyiniz üçün təşəkkürlər.